Biz isə Qasımın süjetinə baxaq. Dövlət Turizm Agentliyi Milli Mətbəxin təbliğatında gənc nəsil aşbazların hazırlanması, Milli Kulinariya Komandasının inkişafı və beynəlxalq yarışlarda iştirakının təmin edilməsi istiqamətində tədbirlər görür. 2024-cü ildə Singapurda təşkil olunacaq çempionata vəsiqə qazanmış kulinarların əsas hədəfi 4 ildən bir keçirilən Kulinariya Olimpiadasına çıxmaqdır. Dövlət Turizm Agentliyi ölkədə kulinariya sahəsində, kulinariyanın inkişafı istiqamətində məsul olan əsas qurumdur və son dönəmdə kulinariya ilə bağlı, Azərbaycanda qastronomiyanın inkişafı ilə bağlı Dövlət Turizm Agentliyi tərəfindən yeni strateji yanaşma ortaya qoyulur. Tədbirdə Dövlət Turizm Agentliyinin sədr müavini Azadə Hüseynova son bir il ərzində Azərbaycanın qastroturizm destinasiyası kimi təbliği istiqamətində görülən işlər haqqında danışıb. O, Dövlət Turizm Agentliyinin dəstəyi ilə fəaliyyəti aktivləşdirilən Milli Kulinariya Komandasının son ildə 2 dəfə beynəlxalq statuslu yarışlarda təqdirə layiq nəticələr əldə etdiyini vurğulayıb. Şimal-qərb istiqamətində qastronomiya ilə bağlı işlər bir xeyli irəliləyib. Eyni şeylər cənub istiqamətində də planlayırıq eyni layihələrin, marşrutların hazırlanmasını. İşğaldan azad olunmuş ərazilərə gəlincə, bildiyimiz kimi Şuşada vurğuladığımız kimi kulinariya günlərinin keçirilməsini planlaşdırırıq. Bundan başqa, bundan əvvəlki ildə də bildiyiniz kimi Şuşada kulinariya festivalı keçirilmişdi. Dövlət Turizm Agentliyinin qastroturizm strategiyası çərçivəsində yerli aşbazların yüksək səviyyədə təhsilini təşkil etmək məqsədi ilə Bayı Kulinariya Təcrübə Mərkəzinin yaradılması haqqında da məlumat verilib.